balaca bloq eləyirik. Mən Mürsin və... Mən Zeynəb. İndi buradan sözümüz Bəhram Bağızadəyədir. Bəhram əmi, daha bəsdir maraqlı videolar seçdir. Bir gün otursan maşında, bir nəfər baş gözləyir, sizi baxırsınız ona video seçirsin. Gel sizin qonaqlarınız var da. İndi cavanlar yol açımda. Qoy cavanlar qabağa geçsin də, bizim kimi uşaqlar. Bizim kimi ağıllı, belə əhval-ruhiyyəli videolar çəkən uşaqlar, bloggerlər qalıb, cavan sizin səhifənizi izləyir. Bəli, bizim o qədər qəşən videolarımız var. Komediya, gülməli, nə bilim, qorxulu, o qədər qəşən videolarımız var ki, cavan bizi qoyub sizə baxır. Bəs də bəsdir.